Salam, hörmətli televiziya tamaşaçıları, hər vaxtınız xeyir olsun. Efirdə DTV aktualdır. Bugünkü efirimizin qonağını böyük məmnuniyyətlə sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı, Milli Məclisin Səhiyyə Təhsil Komitəsinin üzvü Müşfiq müəllim Məmmədlidir. Müşfiq müəllim, xoş gördük sizi, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəlmişsiniz. Çox sağ olun, minnətdaram. Mən də sizə bu çətin zəhmətli işinizdə hər zaman uğurlar arzulayıram. Necə ki, uğurlar qazanırsınız. Çox sağ olun, minnətdaram sizə. İcazənizlə söhbətimizə başlayaq. Buyurun. Azərbaycan yanvar ayının 18-dən peyvəndlənmə prosesinə başlayıb. Qeyd etmək istərdim ki, regionda biz peyvənd prosesinə start vermiş ilk ölkələrdən biriyik. Gəlin söhbətimizə məhz belə başlayaq. Buyurun. Mən deyərdim ki, Azərbaycan Cənubi Qafqazda birinci ölkədir peyvəndlənməyə başlamış və bu prosesi ilk başlayan ölkə kimi təbii ki, bunun bu prosesi həyata keçirmək özü bir çətin bir mərhələlərdən keçir. Burada həm iqtisadi tərəfi vardır, həm infrastruktur planlama tərəfi vardır. O cümlədən də peyvəndlərlə əlaqədar dünyada yaranmış çox çətin bir vəziyyətdə irəli çıxmaq kimi bir problemli bir məsələnin öhdəsindən gəlmək vardır. Azərbaycan bütün bu dediyimiz faktorların hər birini öncədən qarşıya çıxa biləcək riskləri və təhlükələri, çatışmazlıqları nəzərə alaraq bu prosesə start verdi və bu prosesin startı bizim peyvəndə başladığımız andan 3-4 ay öncədən yekunlaşmışdı. Artıq Azərbaycan bütün mümkün ola biləcək risklərdən, vaksinasiyanın təminatı baxımından Cənab Prezidentin və müvafiq strukturların atdığı adımlar nəticəsində özünü sığortaladı və vaksinasiya başlamış Cənubi Qafqazda ilk ölkə oldu. Və nəzərinizə çatdırım ki, MDV məkanında da qabaqçılı ölkələrdən, öndə gedən ölkələrdən biridir Azərbaycan və ətrafımızdakı region ölkələrinə baxsaq isə həm vaksinasiyanın sürətinə diqqət etsək, bu barədə Azərbaycan öz dediyi ilə, öz bəyanatı ilə irəlidə olduğu kimi əməli fəaliyyəti ilə də irəlidə olan bir ölkədir. Müşfiq müəllim, Sumqayıtda bu işlə bağlı nələr görülür? Hansı işlər həyata keçirilir? Bilirsiniz ki, bütün bizim regionlarımızda, paytaxtdan başlayaraq bütün bölgələrimizdə və Azərbaycanın ən qabaqçıl bölgəsi kimi Sumqayıtda da bu proses vahid peyvənd strategiyasına uyğun şəkildə həyata keçirilməyə başladı. Və vahid peyvənd strategiyasına uyğun olaraq ilk öncə 65 yaş və üstü qruplarda peyvəndləmə aparıldı, vaksinasiya prosesi getdi və paralel şəkildə ilk olaraq tibb işçilərinin vaksinasiyasına başlanıldı. Bu prosesin birinci mərhələsi uğurla həyata keçirildi, artıq revaksinasiya tibb işçilərində, yəni ikincili vaksinasiya. O cümlədən 65 yaş üstü qrupda da vaksin almış insanların ikincili vaksinasiyası davam edir. Və sonra isə mərhələliklə müvafiq yaş qrupları, indi hal-hazırda 50 yaşdan yuxarı qruplar və digər vəzifə sahibləri, peşə sahibləri, hərbçilər, güc strukturlarının işçiləri artıq vaksinasiya prosesini uğurla davam etdirirlər. Biz statistik rəqəmlərə baxsaq və bu statistik rəqəmlərin dinamikasına diqqət etsək, Sumqayıt aparıcı regionlardan, aparıcı bölgələrdən və aparıcı şəhərlərdən biridir bu sahədə. Ancaq biz təbii ki, bununla kifayətlənməməliyik. Çünki bilirik ki, vaksinasiyanın effektivliyi haqqında fikir söyləməkdən ötürü vaksinləməyə cəlb olunmuş əhalinin, ümumi əhalinin vaksinləməyə cəlb olunmuş əhaliyə nisbətində nəzər getirsək, 40% həcmində vaksinasiya olunmalıdır. Biz Sumqayıt əhalimizi nəzərə alsaq və o 40%-in hansı rəqəmlər həcmində olmağını nəzərdə tutsaq, görürük ki, qarşımızda hələ böyük işlər var, böyük məsafələri biz qət etməliyik. Bunun üçün də hər zaman bizim vətən müharibəsində olduğumuz kimi həmrəylik və birlikdə fəaliyyət göstərmək çox önəmlidir. Məsələn, yerli strukturlar, icra strukturları, o cümlədən digər təşkilatlar, güc strukturları, səhiyyə strukturları birlikdə çox dinamik şəkildə fəaliyyət göstərirlər. Ancaq burada mütləq bizim ictimaiyyət nümayəndələrinin yaxından iştirakı çox vacibdir. Hər birimiz, hər şəxs, hər bir vətəndaş öz ətrafında olan, o vahid peyvənd strategiyasına uyğun yaş qrupları olan əhali arasında iş aparmalıdır. Öz fikirlərin insanlara çatdırmalıdır və
vaksinasiyanın önemi qeyd olunmalıdır. Çünki biz koronavirusla mübarizədə, bu qorxunç bəla ilə mübarizədə böyük yol qət etmişik Azərbaycan olaraq. Bu böyük yol qət etmənin də ən ümdə məsələsi, ən hərəkət verici qüvvəsi bizim ölkə rəhbərləridir. Cənab Prezident İlham Əliyevin vaxtında düzgün strateji addımlarıdır. Birinci vitse prezident Mehriban xanım Əliyevanın bu sahədə Heydər Əliyev fondunun vasitəsilə bütün mümkün ola biləcək, istər səhiyyə strukturlarının digər ölkələrdən bu işə cəlb olunması, istər avadanlıq baxımından çox zamanında və dinamik reaksiyaların verilməsi, həmin o avadanlıqların gətirilməsi koronavirusla mübarizə tədbirləri çərçivəsində, istər təcili yardım sistemindəki lazım olacaq əlavə təcil yardım maşınları, təcil yardımda istifadə olunan avadanlıqların gətirilməsi istiqamətində bütün mümkün ola biləcək addımlar atılmışdır və o cümlədən də insanlarımızın çətinliklərini yüngülləşdirmək üçün bütün mümkün ola biləcək vasitələr, addımlar atılmışdır. Yerdə qalır bizim vətəndaş olaraq bu prosesdə yaxından iştirakımız. Ona görə də mən Sumqayıt əhalisinə, bütün bizim ölkəmizin ən qabaqcıl, ən zəhmətkeş, ən çalışqan insanları olan Sumqayıtlılara bir daha müraciət edirəm ki, biz bu qorxunç bəlanın ötəsindən gəlmək üçün, mübarizə aparmaq üçün bütün mümkün olan vasitələri həmrəy olaraq atmışıq. Amma indi ən mühüm mərhələ vaksinasiya prosesidir. Bəli. Vaksinasiya prosesində biz uğur qazanmaqla bizim mübarizədə əldə etdiyimiz uğurları daha da möhkəmləndirəcəyik və bu qorxunç bəla ilə mübarizədə növbəti mərhələyə keçmiş olacaq. Ona görə də hər birimiz yaşadığımız yerdə, çalışdığımız yerdə, qohumlarımızda, əqrabalarımızda, yaxın münasibətdə olduğumuz və bizim sözümüzü inamla dinləyən insanlara öz fikirlərimizi çatdırmalıyıq ki, hər birimiz vaksinasiyada iştirak etsin və bunun da nümunələri vardır. Bilirsiniz ki, istər Sumqayıtda həm Sumqayıt şəhərinin icra başçısı, həm millət vəkilləri vaksinasiya olunmuşdur. O cümlədən də bütün yəni yaş qrupuna uyğun şəkildə bu prosesdə iştirak edən tanınmış ziyalılar bu prosesdə iştirak etmişdir, vaksinasiya olunmuşdur və hər birimiz də vaksinasiyada yaxından iştirak etməliyik. Aydındır. Azərbaycan vaksinlərin dünya ölkələri arasında ədalətlilik və həmrəylik prinsipləri ilə bölgüsünün tərəfdarıdır. Amma çox təəssüflə qeyd etmək istərdim ki, təcrübədə biz bunun əksini görürük. Biz bayaq qeyd etdiyimiz fikirləri əlavə olaraq bunu bildirə bilərik ki, Azərbaycan zamanında vaksin ədalətsizliyinin mümkün ola biləcəyi ehtimalını hər zaman göz önündə tutmuşdur. Yəni, biz COVAX strategiyasına uyğun şəkildə, deməli, COVAX təşəbbüsünə qoşulmuş ilk ölkələrdən biriyik. Və bu ilk ölkələrin sırasında da həm beynəlxalq səviyyədə Ümumdünya Səhiyyə Təşkilatı çərçivəsində və eləcə də digər inkişaf etməkdə olan ölkələrə, bilirsiniz ki, Azərbaycan qoşulmama hərəkatına üz dövlətlərin, dövlət başçılarının samitində də bu məsələ qaldırıldı, onlayn samitində. O cümlədən də ölkə rəhbərimiz qoşulmama hərəkatına üz dövlətlərin bütün bu prosesdə iştirakında mümkün ola biləcək bütün addımları atmışdır. Həm qarşılıqlı yardımlar şəklində, o cümlədən də müxtəlif beynəlxalq təşkilatlarda bu məsələnin qaldırılması. Ancaq biz nəyi müşahidə etdik? Beynəlxalq ictimaiyyətin mümkün ola biləcək proseslərində yaxından iştirak etməklə və istər maddi cəhətdən bu prosesə dəstək baxımından, istərsə də siyasi dəstək baxımından Azərbaycanın öz öhdəsinə düşən bütün məsələləri hərfiyən addım-addım hər birini həyata keçirmişdir. Çünki bilirsiniz ki, Azərbaycan çox uzun müddətdir ki, artıq dünyada həm söz sahibi, həm də öz sözünə ciddi şəkildə anlaşmalara, öz sözünə riayət edən bir ölkə imici qazanmışdır atdığı addımlar hesabına. Ancaq biz nəyi müşahidə etdik? Biz bütün bu addımları zamanında atmağımıza baxmayaraq, dünya dövlətlərinin o ümumi platformada bizim üçün atacağı addımların atılmamasını şahidiyik. Bütün bunlar onu göstərir ki, dünyada vaksin millətçiliyi, vaksin ədalətsizliyi deyilən bir proses vardır. Bu prosesdə inkişaf etmiş ölkələr öz əllərində həmin o texnoloji vasitələri cəmləşdirərək, yəni vaksinlərin istehsalında bir təmərküzləşmə yaratmışlar və bu təmərküzləşmə həm də digər ölkələrə qarşı ayrı seçkiliklə müşahidə olunur. Bu ayrı seçkilik nədən ibarətdir? Həmin ölkələr vaksinlərlə təminatda qarşılıqlı şəkildə anlaşsalar belə, indi
o anlaşmadan artık kenara çekilirler. Ölkələri vaksinlerle təmin etmirlər. Bilirsiniz ki, Azərbaycan AstraZeneca ve o cümlədən de BioNTech şirkətləri timsalında, COVAX platformasında bu peymətləri almalıydı. Ancaq həmin şirkətlər müxtəlif bəhanələr gətirərək bizi vaksinlə təmin etməkdən imtina edirlər. Və bu imtina İzbar Tibbi Sığorta Agentliyinin timsalında Azərbaycan dövlətinin ümumi mövqeyi kimi yəni bəyanat şəklində COVAX strategiyasına üzv ölkələr qarşısında və o cümlədən o şirkətlər qarşısında bu məsələ qaldırılmışdır. Ancaq biz bir anlıq düşünək ki, atdığımız hər bir addımlarda hərfiyən biz bütün bu anlaşmalara ciddi şəkildə riayət etmiş ölkə olaraq həmin o insanlara, həmin o şirkətlərə, həmin o platformada birləşmiş ölkələrə güvənsəydik, o zaman bizim ölkəmizin insanları hal-hazırda vaksinsiz qalma riski ilə üz-üzə idilər. Bilirsiniz ki, Cənab Prezident bu məsələ ilə əlaqədar İqtisadi Əməkdaşlıq Təşkilatında o onlayn görüşdə də bu fikirləri bildirdi, mən öz etirazını bildirdi. Bəli. Və biz bir məsələni də qeyd edim. Biz zamanında Çinlə həmin Koronavak peyvəndi ilə, Sinovac şirkəti ilə müqavilələri vaxtında imzalayıb və təminatı vaxtında həyata keçirməsəydik, düşünün ki, biz nə qədər vaksinasiya prosesində geri qalmış olardıq. Mən dəfələrlə qeyd etmişəm və bir daha qeyd edirəm ki, Azərbaycanın atdığı addımlar koronavirus infeksiyası ilə mübarizədə, bu pandemiya ilə mübarizədə anında və zamana uyğun addımlar yox, daha çox strateji və uzun müddətli addımlardır. Bu bir daha vaksinasiya prosesində özünü göstərdi. Müşfiq müəllim, tam doğru söylədiniz. Azərbaycan vaksinlərin inkişaf etmiş və inkişaf etməkdə olan dövlətlər arasında qeyri-bərabər və ədalətsiz şəkildə bölünməsi məsələsi ilə bağlı Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Şurasında qoşulmama hərəkatı adından qətnamə layihəsi ilə çıxış etməyi planlaşdırır. Bu fikirləri Cənab Prezident İlham Əliyev İqtisadi Əməkdaşlıq Təşkilatının 14-cü onlayn zirvə toplantısında çıxış edərkən söyləyib, eyni zamanda o, təşkilata üzv dövlətlərini həmin təşəbbüsü dəstəkləməyə də dəvət edib. Çünki bilirsiniz, biz əgər pandemiya, dünya bir orqanizmdir. Əgər biz pandemiya ilə mübarizə aparırıqsa, bu ümumi orqanizmin bütün hissələri birlikdə və qarşılıqlı fəaliyyətlə və bir-birinin fəaliyyətini uzlaşdıraraq çalışmalıdırlar. Ancaq biz nəyi müşahidə edirik? Hər kəs, hətta bəzi ölkələr öz ehtiyacından 2-3 dəfə artıq vaksin stoku, vaksin ehtiyatı yaratmağa başlamışlar. Niyə? Yəni, bu onun məqsəd ondan ibarətdir ki, hər ehtimala qarşı mümkün ola biləcək bütün risklərdən öz ölkələrini sığortalasın, digər ölkələrin insanlarına nə olursa olsun. Yəni, bu dərəcədə, bu da ədalətsizlikdir. Bu dərəcədə yanlış, bu dərəcədə ədalətsiz yanaşma vardır. Və biz diqqət edək ki, bunlar hansı ölkələrdir? O ölkələr ki, beynəlxalq arenada digər ölkələrə qarşı insan hüquqlarının pozulması istiqamətində öz iradlarını bildirirlər. Müxtəlif ölkələrə müxtəlif sanksiyaların tətbiq edilməsi hədəsi ilə çıxış edirlər. Əgər biz insanın ən birinci hüququ, ən birinci haqqı yer üzündə yaşama haqqıdır. Və yer üzündə normal şəkildə yaşamaq üçün insanın sağlam olması lazımdır. İnsan sağlamlığının qorunması hər bir dövlətin özünün insanları qarşısında ümdə bir vəzifəsidir, funksiyasıdır və beynəlxalq öhdəçilikləri öz üzərinə götürmüş dünyanın süper gücləri isə bütün dünyada yaşayan insanların sağlamlığının qorunması üçün mümkün ola biləcək addımları atmalıdır. Ancaq indi bu mümkün olacaq addımları bir kənara qoysaq, hətta vəsaitini ödəmiş ölkələri belə, vaksinin alınması üçün tələb olunan vəsaiti ödəmiş ölkələri belə, vaksinlə təmin etdikdə bir qədər, mən sizə dediyim kimi, həsəd, paxıllıq və bir qədər də sanki ayrı seçkilik prizmasından qiymətləndirirlər bu prosesi. Mən dediyim o, peymətlərin yığılması, stoklanması, digər ölkələrə verilməməsi də həmin o ayrı seçkiliyin və mənəmliyin bir göstəricisidir. Yəni, biz öz ölkəmizin insanlarını təmin edəcəyik, ondan sonra hətta təmin etdikdən sonra öz ehtiyatımızı da yaradacaq. Ancaq inkişaf etməkdə olan, iqtisadi cəhətdən geri qalmış ölkələrə nə olursa olsun,
Digər ölkələr isə öz vəsaitini ödəsə də belə, məsələn Azərbaycan kimi, biz də müxtəlif bəhanələrlə, həmin ölkələr baxımından onların fikrini deyirəm, müxtəlif bəhanələrlə, qiymətlərlə təmin etməkdən yayınacaq. Bu çox ədalətli. Amma bu xəstəliyin qarşısını almır da. Təbii ki, bu xəstəliyin qarşısını almayacaq və dünya bir orqanizm olduğuna görə, dünyadakı bir yerdə başlamış proses, digər ölkələrə də yayılma ehtimalı. Çünki bu xəstəlik pandemiya şəklini alır. Hər zaman vardır. Və amma bir məsələ var ki, həmin ölkələr öz əhalisini vaksinasiya etməklə özünü sığortalayırlar. Bəli. Amma digər ölkələrdə isə gedən proseslərin necə olacağını artıq tarixin və taleyin ümidinə buraxırlar. O baxımdan biz Azərbaycan dövlətinin rəhbəri, bizim prezidentimiz bu vaksin ədalətsizliyinə və dırnaq içərisində vaksin millətçiliyinə qarşı öz etiraz səsini uzatmışdır və Azərbaycan bir daha öz sözü ilə əməli vahid olan bir ölkə olduğunu bir daha sübut etmişdir. Müşfiq müəllim, İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyi Azərbaycanın COVAX platforması çərçivəsində Pfizer-BioNTech vaksinlərini əldə edəcək 18 ölkə siyahısına daxil edilməməsi barədə qeydi ilə razı deyil. Bu barədə İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyinin açıqlamasında deyilir. Biz burada bir dövlət olaraq öncə iki tərəfli və çox tərəfli anlaşmalara rəyət olunmasını tələb edirik. Yəni, tələbimiz ondan ibarətdir ki, COVAX platformasında biz öz üzərimizə düşən bütün öhdəlikləri həyata keçirmişik və birlik ölkələrindən də, o cümlənin də Ümumdünya Səhiyyə Təşkilatı çərçivəsində bizim haqqımızı olanı tələb edirik. Haqqımız olan isə anlaşmalara rəyət olunmasıdır. Artıq burada müxtəlif bəhanələr heç bir rol oynamır. Yəni ki, vaksinlərin istehsalında hansısa problem yaranmışdır, vaksinlərin çatışmaması digər ölkələrə verilməsi ön plana alınmışdır. Bu baxımdan, çünki iki tərəfli və çox tərəfli anlaşmalarda bütün bu hallar nəzərə alınmışdır. Və Azərbaycan o cümlədən də bu prosesin başlandığı gündən etibarən həm koronavirusla mübarizə proseslərində, o cümlədən də vaksinasiyanın, o dediyimiz o müxtəlif mərhələlərin həyata keçirilməsində vəsaitin ayrılmasında da öncül ölkələrdən olmuşdur. Bu baxımdan biz atdığımız bütün addımlarda qarşılıqlı və çoxtərəfli anlaşmalara riayət etdiyimiz kimi və bu prosesdə həm maddi, həm siyasi cəhətdən iştirak etdiyimiz kimi öz ölkəmizin də payı olan, öz ölkəmizə o anlaşmalar çərçivəsində çatacaq olan vaksinlərin zamanında çatdırılmasını tələb edir. İcbari Tibbi Siğorta Agentliyinin də müvafiq bəyanatı bu istiqamətdə idi. Ancaq çox təəssüf olsun ki, biz bu ayrı seçkiliyin müşahidə edirik və bunu da bütün dünya ictimaiyyətinə, o cümlədən də ölkə prezidenti səviyyəsində, ölkəni idarə edən strukturlar, səhiyyə strukturları çərçivəsində bütün dünya ictimaiyyətinə çatdırmağa çalışırıq. Onu da qeyd etmək istərdim ki, pandemiyanın ilk günündən Ümumdünya Səhiyyə Təşkilatı ilə Azərbaycan sıx əməkdaşlıq edir. Biz Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon dollar həcmində könüllü maliyyə yardımı etmişik. Eyni zamanda Azərbaycan koronavirusla əlaqədar dünyanın 30-dan yuxarı ölkə 30-dan artıq ölkəsinə humanitar və maliyyə yardım edib. Təbii ki, Azərbaycan həm Ümumdünya Səhiyyə Təşkilatının Ümumdünya Səhiyyə Təşkilatının fəaliyyətinin əlaqələndirilməsində, onun fəaliyyətinin gücləndirilməsində aparıcı ölkə olduğunu öz işində sübut etmişdir və o cümlədən də Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri tərəfindən də bu görülən işlər yüksək qiymətləndirilmişdir. Bilirsiniz ki, bu barədə müvafiq şəkildə bəyanatlar, açıqlamalar olmuşdur Ümumdünya Səhiyyə Təşkilatının rəhbərliyi tərəfindən. İkinci məsələ, Azərbaycan yeganə ölkələrdən biridir ki, qoşulmama hərəkatına üz dövlətlərin rəhbərliyini həyata keçirən bir ölkə kimi BMT-nin bu sahədə onlayn sessiyasının çağırılması təklifi ilə çıxış etdi və bunun həyata keçirilməsində uğur qazandı. Bütün bunlar onu göstərir ki, Azərbaycan həm öz üzərindəki olan siyasi məsuliyyəti də çox ciddi qiymətləndirir və dərk edir və iqtisadi məsuliyyət də bu proseslə mübarizədə, Ümumdünya Səhiyyə Təşkilatının apardığı mübarizədə iqtisadi cəhətdən də iştirak etmişdir və o cümlədən də qoşulmama hərəkatına üzv dövlətlərin rəhbərliyini həyata keçirən bir dövlət kimi iki tərəfli münasibətlərdə də mümkün ola biləcək bütün addımları atmışdır. Ancaq bunun qarşılığında biz nəyi müşahidə etdik? Əvvəlki müddətdə dünyanın super gücü Amerika Birləşmiş Ştatlarının rəhbərliyi ilə Ümumdünya Səhiyyə Təşkilatı arasında olan o ciddi
fikir ayrılıkları bu prosese bir qədər tormozlayıcı təsir etdi. Sonraki müddət ərzində digər dünya dövlətlərinin, o cümlədən cənab prezident də bu məsələni qeyd etdi. BMT-nin sanki bu prosesdən kənarda qalmasını biz müşahidə etdik və Azərbaycan bunu bütün dünyanın bir problemi olduğunu dərk edərək, o prizmadan çıxış edərək birgə fəaliyyətinin önəmini vurğulayır. Çünki biz bütün dünya dövlətləri olaraq birlikdə fəaliyyət göstərərsək, pandemiya ilə mübarizədə uğur qazanarıq. Ayrı-ayrılıqda hansısa bir ölkənin uğur qazanması sonrakı müddətdə keçici bir uğur olduğu sübut olundu. Çünki bir ölkə uğur qazansa da belə, təcrid olunmadığına görə digər ölkədəki çatışmamazlıqlar bu ölkələrin də həyatında axsamalara, çatışmazlıqlara gətirib çıxardı. Biliriz ki, pandemiya ümumiyyətlə iqtisadi sistemin tamamilə əlaqələrin pozulmasına, iqtisadiyyatda durğunluq yaranmasına, bütün dünya iqtisadiyyatından söhbət gedir, səbəb oldu. Ancaq bunlar qarşılıqlı fəaliyyət şəklində bir-birini anlayaraq, bir-birini düşünərək adımlar atılsa, bu prosesdə daha yaxşı uğur qazanmaq olardı. Yəni, Azərbaycan öz üzərinə düşən mümkün ola biləcək bütün adımları atır, bütün çıxışları edir, bütün mümkün ola biləcək həqiqətləri dünya ictimaiyyətinə çatdırmağa çalışır. Ancaq biz də öz üzərimizə düşən işləri gördükdən sonra dünya birliyinin ölkələrinin də bu prosesdə yaxından iştirak etməsini bir daha həm tələb edirik, həm də mümkün ola biləcək platformalarda bu məsələləri qaldırırıq. Gəlin, ümid edək ki, COVAX bütün üzv ölkələrlə əməkdaşlığı ədalətli şəkildə həyata keçirəcək. Təbii ki, mən burada bir sözü qeyd etmək istəyirdim. Cənab Prezident bizim bu vətən müharibəsində çox anlamlı və çox dərin mənalı bir fraza ifadə etdi. Bu fraza ondan ibarət idi ki, bizim haqlı mübarizəmizdə yanımızda olmayan ölkələr, yadınızdadırsa bu ən qızğın vaxtda deyilmiş bir fikir idi vətən müharibəsinin, yanımızda ölkələr, yanımızda olmayan ölkələr, biz bu prosesi uğurla həyata keçirdikdən sonra hansı üzlə bizim üzümüzə çıxacaqlar? Yəni, sonraki zamanda da bu fikir, bu düşüncə öz təsdiqini tapdı və həqiqətən də Azərbaycan sonraki müddətdə kim bizim yanımızda idisə, həmin ölkələrlə əməkdaşlığı daha yüksək səviyyədə davam etdirir. Baxmayaraq ki, bizim fəaliyyətimizə üzdə alqış edib, amma səhnə arxasında başqa fəaliyyət göstərən digər ölkələr isə artıq bu prosesdə sanki gecikdilər. Və bu da həmin, mən o fikri bizim pandemiyayla olan mübarizəyə də yönləndirərək deyirəm ki, yəni bütün bunlar sonrakı zamanda dediyimiz kimi hər bir daşlar yerinə oturduğu zaman hər bir ölkə, hər bir struktur atdığı adımlar barəsində bir daha düşünməlidir. Ancaq Azərbaycan həm tək başına, həm də digər ölkələrlə əməkdaşlıq çərçivəsində bu prosesdə uğurlara nail olmuşdur. Bu uğurlar göz önündədir. İndi istər biz həm pandemiyayla mübarizəyə baxsaq, həm xəstələrin ümumi sayına baxsaq, həm vaksinasiyanın sürətinə baxsaq, Azərbaycanın hansı yerdə olduğu bu uğurun bir göstəricisidir. Biz müqayisələri etdikdə digər ölkələrlə öz ölkəmizi, öz ölkəmizin uğurlarını digər ölkələrin çatışmazlığı ilə və yaxud digər uğur qazanmış ölkələrlə müqayisə etsək, Azərbaycan kifayət qədər bu prosesdə yol almış bir ölkə sırasındadır, uğur qazanmış bir ölkə sırasındadır. Ona görə də bu uğurların davamlı olması üçün biz daha da çox çalışmalıyıq, daha da çox çalışırıq və burada bir daha mən qeyd edirəm ki, vaksinasiyanın önəmi, vaksinasiyanın mühümlüyü, vacibliyini bir daha qeyd etmək istəyirəm. Çünki biz bu prosesdə hal-hazırda əlimizdə iki vasitə vardır. Bir, qoruma tədbirləri, ikinci, vaksinasiya. Bütün bu tədbirlər vaxtında, zamanında, düzgün atıldıqda xəstəxana çarpayısından hər bir insan uzaq olma ehtimalını yüksəldir. Ona görə də biz vaksinlənmiş insanların sayını kifayət qədər artırmalıyıq. Hələ qarşıda görəcək işlərimiz çoxdur. Biz rahatlamamalıyıq. Proseslər idarə olunan səviyyədə gedir deyə qoruma tədbirlərindən kənara çəkilməməliyik. Çünki hər zaman bu artımın olması mümkündür. Çünki həm bayram günlərini nəzərə alaq, insanlarımızın Novruz bayramı kimi qədim və möhtəşəm adət-ənənəsi vardır. Təbii ki, pandemiyada bir qədər o bizim o coşqun xarakterimizdən irəli gələn addımlara biraz diqqət etməliyik, öz qorumamızı daha da ciddi yanaşmalıyıq və vaksinasiya prosesində də yaxından iştirak etməliyik ki, əldə etdiyimiz uğurlar davamlı və dayanıqlı olsun.
Teşekkür ederim Şükrü Müəllim. Minnətdaram sizə. Bizi və tamaşaçıları maraqlandıran sualları cavablandırdınız. Bir daha sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Minnətdarımı bildirirəm. Mən də sizə uğurlar arzulayıram və hər birimiz fərd olaraq bu qorxunç bəladan ölkəmizi, insanlarımızı qurtarmaq üçün birlikdə, qarşılıqlı şəkildə, əməkdaşlıq şəklində və yorulmadan çalışmalıyıq. Təşəkkürlər. Bu fikirləri Milli Məclisin deputatı, Milli Məclisin Səhiyyə və Təhsil Komitəsinin üzvü Müşfiq müəllim Məmmədli söylədi. Qonağımız da siz idiniz. Təşəkkür edirəm sizə. Bizə ayrılan efir vaxtımız sona çatdı. Hörmətli televiziya tamaşaçılarım, DTV aktualı izlədiniz. Sağ olun.